İyunun 4-də Kəlbəcər rayonunun minalanmış ərazisində Azərbaycanın iki tanınmış jurnalisti həlak oldular. Biz Ermənistanın dairələrinə müxtəlif platformalarda, o cümlədən bu təşkilatın çərçivəsində çağırış edərək, Azərbaycan tərəfinə mina xəritələrini təqdim etməyi tələb edirik. Amma hər hansı bir nəticə yoxdur. Bu fikirləri Avropa Şurası Parlament Assambleyasının yay sessiyasında millət vəkili Nigar Arpadaray deyib. On 12th of June, İyunun 12-sində Ermənistan Ağdam rayonu üzrə 97.000 minanın əks olunduğu xəritəni təqdim etdi. Hörmətli həmkarlarım, diqqət yetirin. Təkcə Ağdam rayonunda 97.000 mina basdırılıb. Baş nazir Paşinyan qürurla bəyan edir ki, bu mina xəritələrinin kiçik bir hissəsidir. Bununla da Paşinyan cinayətkar əməlləri etiraf etmiş olur. Mən açıq-aydın heyrətə gəlirəm ki, Avropa Şurasında bu barədə ümumi reaksiya var. Əziz həmkarlar, Azərbaycan açıq şəkildə bəyan edir ki, Ermənistanla sülh müqaviləsini imzalamağa hazırdır. Əlbəttə ki, burada hər iki ölkənin ərazi suverenliyinin tanınması əsas şərtdir. Biz bunu etməyə hazırıq. Biz Ermənistanın ərazi bütövlüyünü tanımağa hazırıq. Əlbəttə ki, Ermənistan da Azərbaycanın ərazi bütövlüyünü tanımağa hazır olmalıdır. Bu bəyanat Azərbaycan tərəfindən yayımlansa da, bugünə qədər Ermənistan tərəfindən reaksiya yoxdur. Çünki səbəb çox sadədir. Ermənistanın siyasi dairələri Azərbaycana ərazi iddiaları ilə çıxış etməkdə davam edirlər və buna son qoymağa hazır deyirlər. Mən Avropa Şurasına müraciət edərək Ermənistandan açıq və aydın şəkildə soruşmasını istəyirəm. Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımağa və sülh şəraitində yaşamağa hazırdırmı?